arasında 80 kilogram çəki dərəcəsində, demək olar ki, bugün izlədiyimiz ən ağır çəki dərəcəsindəki döyüşdür. Rama Ucar nümayəndəmizdir. Həm məşqçi kimi, həm döyüşçü kimi fəaliyyət göstərir. Bir qələbəsi var, iki məğlub var. Ağır çəki 93-də döyüşüb məğlub olub. Rəqibi Tural Fərzəliyev, belə deyək, Azərbaycanın xarici arenalarda təmsil edən idmançılardandır. Həm Raib Muay Thai klubunu və MMA üzrədə Olimpik Starı komandasını təmsil edir. Bəli. Onun da 26 yaşı var. 4 qələbə, 3 məğlubiyyəti var Turalın. Görüş başlayır. Ramur Üstəmov, Tural Fərzəliyev arasında artıq sonuncu görüşümüz. Sonuncu döyüşümüzü izləyirik. Gelir Tural. Zərbələrə üstünlük verirlər. Turalın bir düz zərbəsi keçdi. Əllə və əla, ayaq və ardınca. Əl daha bir zərbə, amma özü təqdir. Bildirmək istəyirəm, 4 mart Tural Taşkənddə döyüşəcək, Özbəkistan paytaxtı Taşkənddə. Özbək idmançının döyüşəcək Oktagon Ligasında. Qısa müddətdə o döyüşü qəbul etdi, çünki o idmançılar arasında mübahisə düşmüşdü. İndi o döyüş görəyinizə olacaq. İndi Ramu. Yaxşı, yaxşı fəntəqdə etdi. Özündür, rəqibi çətin vəziyyətə salıb düzdür. Oca fəndinə düşür. Tural bundan faydalana biləcəkmi? Çox inatçıl bir rəqibdir. Bəli, bəli. Bəli, bəli, bəli. Yəni, Tural üstünlüyü götürür. Tural, başı çıxartmaq lazımdır. Başından itələ, başından itələ. Tural, başından itələ bu. Onun vəziyyətindədir Tural. Heç xoş mövqey deyil bu Ramo üçün. Tural, ayaqları birləşdir. İndi qola ağrıdıcı fən və təslim olur. Ramur Üstəmin bir anlıq qoşduq və məğlubiyyətlə nəticələnir. Tural Fərzəliyev qələbə qazanır. Bu artıq bizim son görüşümüz idi, hörmət tamaşaçılar. Yavaş-yavaş sağolaşacaq sizlə. Xatırladaq ki, mənimlə bərabər şərtdə IFC təşkilatının sədri Turan Qulamzadaydı. Turan, təşəkkür edirik. Çox sağ olun. Mənə də xoş oldu sizinlə birlikdə bu turniri şərh etmək. İnşallah biz bu il ərzində 4 böyük turnir və seleksiya mərhələlərimizi davam elətdirəcəyik ki, Azərbaycan MMA